Salam əziz dostlar, günün ən son idman yenilikləri ilə Sportline efirdədir. Azərbaycan Boks Federasiyasında hesabat seçki konfransı keçirilib. Qurumun yeni prezidentinin kimliyi bəlli olub. Gənclər və İdman Nazirliyinin inzibati binasında təşkil olunan tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev Federasiyanın yeni prezidenti seçilib. O sözü gedən vəzifədə Fövqədi hallar naziri Kəmaləddin Heydərov əvəzliyib. Konfransda həmçinin Məhəmməd Talıbov və Vüsal Nəsirli Federasiyanın vitse-prezidentləri Fuad Hacıyevlə Rəşən Hüseynov isə idarə heyətinə üz seçilib. Xatırladaq, Azərbaycan Boks Federasiyasına 2009-cu il yanvarın 23-dən Kəmaləddin Heydərov daha əvvəlsə Ağacan Əbiyev rəhbərliyib. Sahil Babayev Azərbaycan boksunun inkişafı üçün əlindən gələni əsirgəməyəcəyini bildirib. Federasiya prezidenti həmçinin İrəvanda keçiriləcək Avropa çempionatında seçmə komandamızın iştirakı məsələsinə də aydınlıq gətirib. O bildirib ki, məşhlər heyəti ilə müzakirələrdən sonra bu haqqda qərar veriləcək. Qeyd edək ki, Avropa çempionatı 21-31 may tarixlərində keçirilməlidir.